Güclü külək Gəncədə ciddi fəsadlar törədib. Axşam saatlarında başlayan külək şəhərin bir neçə küçə və prospektində iri gövdəli ağacları aşırıb. Bir neçə ağac avtomobillərin üzərinə düşüb. İlkin məlumata görə xəsarət alan olmayıb. Aidiyyatı qurumların əməkdaşları qırılan ağacları kəsərək ərazidən götürüb. Axşam saatlarından başlayan güclü külək şəhərin Yeni Gəncə yaşayış massivində 9 mərtəbəli yaşayış binasının dam örtüyünü binanın qarşısına atıb, nəticədə bu mənzərə yaranıb. Küləyin uçurduğu dam örtüyü bir neçə avtomobilə ziyan vurub. Saat 7-nin yarısıydı. Bəlkə külək əsdi, bir anlıq tufan. Onu gördük, şaraq-şaraq baxdıq binanın dam örtüyü. Oradan biz o birisi binaya kimi uçdu. Sonra külək, toz, duman, şifrələr buralarla biriydi. Xoşbəxtlikdən işin olmayıbdı. Biraz maşınlara ziyan dəyir. Gəncənin mərkəzi meydanında yeni illə əlaqədar qurulan hündür şam ağacını aşıran külək uşaqlar üçün quraşdırılan nağıllar şəhərciyində dağıdıb. Qısa qapanma səbəbindən şəhərdə transformatorlardan birində yanğın olub. Əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən maşınları cəlb olunub. Şəhərin bəzi istiqamətlərində elektrik enerjisinin verilməsi dayandırılıb. Qeyd edək ki, hazırda qərb bölgəsində güclü külək və yağışlı hava şəraiti davam edir. Fuad Nazimoğlu, Elşad Səfər, APA TV, Gəncə.